Rusya Müdafiə Nazirliyi ABŞ laboratoriyalarının Ukraynadakı təhlükəli fəaliyyətinə dair yeni sübutlar aşkarlayıb. Bunu Rusya Silahlı Qüvvələrinin radiasiya, kimyəvi və bioloji müdafiə qoşunlarının rəisi general-leytenant Igor Kirillov bildirib. O qeyd edib ki, farmakoloji dərmanların yerli əhali üzərində sınaqdan keçirilməsi faktları, həmçinin bioloji nümunələrin ABŞ-yə ixracı təsdiqlənib. Xüsusi hərbi əməliyyat nəticəsində Rusiyalı mütəxəssislər Ukraynanın bir sıra bioloji obyektlərinə, xüsusən Rubejnoye, Severodonetsk, Xerson şəhərlərindəki laboratoriyalara və onların rəsmi sənədlərinə çıxış əldə ediblər. Manguç kəndindəki baytarlıq laboratoriyasının anbarında iqtisadi əhəmiyyətli heyvan xəstəliklərinin öyrənməsi üçün nəzərdə tutulmuş və Amerika standart kolleksiyasından tədarük edilmiş müxtəlif ştam nümunələri aşkar edilib. Поставлено из американского.